Almaniyanın Bonn şəhərində BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının yardımcı qrupunun 60-cı sessiyası davam edir. Konfransda iştirak edən bir sıra xarici qeyri-hökumət təşkilatları Azərbaycanın COP29 ölkəsi kimi bütün maraqlı tərəflərlə dialoq və əməkdaşlığı təşviq edən fəaliyyətini təqdir edən bəyanat yayıb. Bununla bağlı ətraflı məlumat hazırda Bonn şəhərindən efirimizdə birbaşa bağlanan xüsusi müxbirimiz Günay Məmmədova çatdıracaq. Günay, bəyanatda hansı məqamlara toxunulub? "31 ölkədən 102 qeyri-hökumət təşkilatı təmsilçisi və ictimai fəal həmin bəyanata imza atıb. Bəyanatda Azərbaycana dəstək ifadə olunur. Qeyd olunur ki, Azərbaycanın indiyədək ən inklüziv COP-a ev sahibliyi edəcəyinə inanırıq. Bonn bəyanatında qeyri-hökumət təşkilatları qlobal ictimaiyyəti davamlı və yaşıl gələcəyə doğru istiqamətləndirmək kimi mühüm vəzifəyə rəhbərlik edən COP29 sədrliyinə və tədbirə ev sahibliyi edəcək Azərbaycana öz dəstəyini ifadə edir. Bəyanatda həmçinin vurğulanır ki, vətəndaş cəmiyyəti təbliğat, monitoring, təmsilçilik və innovativ həllər təmin etməklə iqlim dəyişmələri danışıqlarına öz töhfəsini verir və iqlim məsələləri ilə bağlı İctimaiyyətin məlumatlığının artırılmasından tutmuş daha güclü iqlim siyasətinin icrasına nail olmaq üçün onlar müxtəlif icmaların, xüsusən də həssas və təcrid vəziyyətinə düşmüş qrupların narahatlıqlarını danışıqlarda ön plana çıxardıqlarını qeyd edirlər. Bəyanatda vurğulanır ki, bu baxımdan deməli COP29-a sədrlik və ev sahibliyi edəcək Azərbaycanın bütün maraqlı tərəflərlə dialoq və əməkdaşlığının təşviqində rolu çox əhəmiyyətlidir. Xarici qeyri-hökumət təşkilatlarının Bonn bəyanatında həmçinin qeyd olunur ki, həssas və təcrid vəziyyətinə düşmüş icmaların, o cümlədən yerli xalqların, qadınların və gənclərin səslərinin danışıqlar prosesində eşidilməsini və nəzərə alınmasını təmin etmək vacibdir. İqlim fəaliyyətinə təkan vermək üçün vətəndaş cəmiyyətinin əsas rolunu dərk etməklə qeyri-hökumət təşkilatı nümayəndələrinin qərarların qəbulu prosesində fəal şəkildə cəlb etməklə, insanların və planetin ehtiyaclarını prioritet elan etməklə biz Azərbaycanın indiyədək ən inklüziv COP-a ev sahibliyi edəcəyinə inanırıq. Bəyanatda Azərbaycanın inkişaf etməkdə olan dünyanın ehtiyaclarını nəzərə alaraq bu ölkələrdə yaşayan 100 milyonlarla insanın, o cümlədən inkişaf etməkdə olan kiçik ada dövlətlərinin iqlim dəyişmələri ilə bağlı çətinliklərini də dilə gətirməsi, həlli üçün ardıcıl səy göstərməsi xüsusi vurğulanır və bundan başqa COP29 üzrə iqlim dəyişmələrinin həllində qlobal liderliyi öz üzərinə götürən Azərbaycanın mənalı əməkdaşlığa iddialı öhdəliklər götürməsinə, inkişaf etmiş və inkişaf etməkdə olan ölkələr arasında yeni maliyyə hədəfi üzrə konsensusa nail olacağına və hamı üçün bərabər və ədalətli gələcəyin qurulmasına doğru ciddi addımlar atacağına əminlik ifadə olunur. Və qeyd edeyim ki, son 4 ayda 50-dən çox ölkəni təmsil edən 360-dan artıq qeyri-hökumət təşkilatı və ictimai fəal birgə bəyanatlar yayaraq Azərbaycanın COP29 üzrə qlobal liderliyini təqdir edib. Belə, mənim çatdıracaqlarım bu qədər. Buyurun, söz sizdə. Təşəkkür edirik Günay, olduğu məkandan bizə ətraflı məlumatları çatdırdı.